olacaq mı? Yoxsa yox. Əli Kərimlini kölgəyə sıxışdırır İsa Qəmbər. Bu açıqlama ilə Tahir Kərimli çıxış edib dostlar. İsa Qəmbər deputat olmaq istəyirsə, olsun. Əgər o deputat seçilsə, kim nə deyə bilər ki? Hökumətlə hansısa əlaqələrinin olub-olmaması barədə isə heç nə bilmirəm. İsa Qəmbər əvvəllər deputatlığa namizədliyini irəli sürüb, amma seçilməyib. Bu dəfə seçilə bilərsə, nəsə deyə bilmərəm. Hər halda xalq kimi seçəcəksə, ona uğurlar arzulayıram. Arzu edirəm ki, insanlar nifrət üzərində deyil, hörmət üzərində siyasət qursunlar. İstəyirlər deputat olsunlar, hökumətdə təmsil olunsunlar, ya da müxalifət olsunlar. Həmişə qarşılıqlı hörmət etmək lazımdır. Bu sözləri Pravdaz açıqlamasında Milli Məclisin İnsani Hüquqlar Komitəsinin sədri müavini Tahir Kərimli deyib. İsa Qəmbərin partiya sədri seçilməsi mənə Putin və Medvedevin növbəliyini xatırlatdı. İndi İsa Qəmbər qayıdıb, yenidən partiya sədri oldu. Şübhəsiz ki, o müxalifətin daha təcrübəli nümayəndəsidir. Əli Kərimli dünənəcən müxalifətdə vahid lider kimi təmsil olunsa da, bugün İsa Qəmbər keçmiş vəzifəsi müxalifətə rəhbərliyi ilə Əli Kərimlini kölgəyə sığışdırır deyə Tahir Kərimli bildirib. Dostlar, bu mövzu ilə bağlı demək bir status var idi. Status. Məhəmməd Əli Qəriblinin bir statusu vardı. Görək, əgər tapa bilsəm. İsa Qəmbərə sual verirlər. İsa Qəmbər həmin suala belə bir cavab verir ki, kim bu barədə danışır, kim mənə Medvedevlə bağlı məni əlaqələndirirsə, yanlış düşünür. Orada bir ifadə işlədibdir dostlar. Həmin çox maraqlı bir ifadə idi. Dostlar, görüm, yəqin ki, indi onu mən tapa bilsəm, sizin diqqətinizə çatdıraram. Əvvəlcə sizə sual verir ki, dostlar, siz İsa Qəmbəri və ya Əli Kərimlinin hansın deputat görmək istəyirsiniz? Hansın deputat görmək istəyirsiniz, dostlar? Və dostlar, Məhəmməd Əli Qəribli jurnalist yazır ki, bir jurnalist video formatda götürdüyü müsahibədə İsa Qəmbərə sual verir ki, onun Arif Hazılı ilə başqanlıq yerləşməsini, Putin ilə Medvedev arasındakı prezident postunu bir-birinə güzəşdə getməsinə bənzədirlər. İsa Qəmbərin cavabı belə olub. Onu deyənlər qələt edir. Özü də qələt sözünü xüsusi pafosla bir neçə dəfə təkrar edərək vurgulayıb, bəlkə də bu müsahibə yazılı formatda olsaydı, oradakı negativ işlər belə çıxpalığı ilə özünü göstərməzdi. Suala verilən cavabda isə İsa Qəmbərin mimikasından hiss olunur ki, onun təbiətən demokratiya ilə heç bir əlaqəsi yoxdur və bu dəyərlə yalnız manipulyasiya edir. Əks təqdirdə özünə sərf etməyən suala belə aqressiv cavab verməzdi. Bəyən bu suala cavab vermək üçün siyasətçi leksiyonunda başqa ifadə tapa bilmədi. PS yazır ki, heç kim mənə ağıl vermək üçün yazmasın ki, qələt sözü təhqir deyil, səhv etmək anlamına gəlir. Bizdə bu söz ən ağır təhqir kimi qəbul olunur. Əvvəlcə, dostlar, mən öz fikrimi deyim. Jurnalist Məhəmməd Əli Qəribli status yazıb. Mən hər kəsin statusuna hörmətlə yanaşıram. Qələt sözü mənası səhv etmək. Məsələn, deyirsən ki, qələt etmə. Bizdə
bu qələt sözü elə psixolojiyə yerləşdiriblər, pis söyüş mənasında başa düşür. Əslində, qələt etmək, səhv etmək demək, səhv etmə. Yəni, səhv etmək anlamında işlənir. Hər halda bunu siyasətçiyə irad tutur, İsa Qəmbərə və yazırlar, bax, Fərəməz Doğruzoğlu da yazıb ki, ərəb dilində qələt etmək, səhv etmək anlamına gəlsə də, biz uzun yüzilliklər ərzində bu sözü zamanına, məkanına və ifadə etmə tərsinə görə çoxdan, hansı mənanı mən buradan oxumuram dostlar, pis məna çevirmişik. O ki, qaldı başqanın demokratik olmasına, mən uzun illər müsavatın ən ali orqanının üzvü olmuşam və İsa Qəmbəri çox yaxşı tanıram. İsa Qəmbər nəinki demokratiyaya yaxından, uzaqdan əlaqəsi olmayan bir adamdır. Hətta onun antidemokratliyi kin, küdrətlə yoğurub, bunu Fərəməz Novruzoğlu yazıb. Elşən Əlisöy yazır ki, İsa Qəmbər və Arif Acıl Azərbaycanın Milli Azadlıq Hərəkatının liderlərindən biridirlər. Bu insanlar İstiqlal bəyannaməsinə imza atan böyük insanlardır. Ömürlərinin böyük hissəsi Azərbaycanın müstəqilliyi və demokratik cümhuriyyətinin bərqərar olunmasına həsr ediblər. Nə İsa bəy kimdənsə istifadə edib, müvəqqəti başqan postuna qoyub, sonra onu vəzifəni geri qalan adam deyil, həm də Arif bəy kimisə diktəsi ilə hərəkət edən və kiminsə aləti olan insan deyil. Nə də Müsavat Partiyası o təkilat deyil ki, orada kimisə başqanlığına bir-biri ilə ötürsünlər. Azərbaycan azadlığını qazandıran insanları cinayətkar Putinə və Medvedevə bənzətmək ayıb deyil, ancaq İsa Qəmbərin onların təhqir edən adamlara qələt edir deməsi ayıbdır. Bəy, bəzi adamlar ola bilsin ki, küyə düşüb gündəmə gətirilir sözləri çeynəyir, ancaq İsa bəy və Arif bəy haqqında elə danışanların əksəriyyəti qələtli şəkildə danışır. Məsələn, kimsə desə ki, Məhəmməd Əli Qəribli bəy saytı reketidə saxlayır, siz də deyəcəksiniz ki, onu deyən qələt edir, çünki o sözü, görüntünü özünüzə yaraşdırmışsınız. Bu məsələni çox dedikodu edəndə istənilən adamı kəskin cavab vermək məcburiyyətində qalır. Demək. Məhəmməd Əli Qəribli yazır ki, Elşən Əlisoy sizin partiya mənsubiyyəti olduğu üçün belə mövqe ortaya qoymalısınız. Siz bu məsələdə obyektiv ola bilməzsiniz. Çünki məsələyə obyektivlik yox, partiya prizmasından yanaşırsınız. Mən hesab edirəm ki, İsa Qəmbər kimi təcrübəli siyasətçinin leksiyonda o sualı cavablandırmaq üçün kifayət qədər daha etik tənqidlərdən uzaq olmayan sözlər olmamış deyil. Siz niyə İsa Qəmbərdən nəsə yazan adama istiqamət verirsiniz ki, get İlham Əliyevdən yaz. Götürək hansısa jurnalist illər uzunundur İlham Əliyevin siyasətini bəyənir və haqlı olaraq onu dəstəkləyir. Deməli, İsa Qəmbəri Əli Kərimini tənqid etməməlidir ki, qabağına belə argument qoyulacaq. İlham Əliyev hakimiyyətə siz dediyiniz kimi monarxik üsulla gəlməyib. O, 2003-cü ildə keçirilən prezident seçkilərində məhz İsa Qəmbər üzərində qələbə qazanaraq ilk dəfə prezident seçilib. İlham Əliyev Qarabağ kimi ağır problemi kökündən həll etmək bacarığı ilə bu vəzifəni haqq etdiyini sübut etdi. Qaldı sizin dediyiniz radikal fikirlərə onu səsləndirmək kimi öhdəliyim yoxdur. Ancaq bu demək deyil ki, ölkəmizdə hər şey idealdır. Olan nöqsanları da bacardığım qədər tənqid edirəm. Saytla bağlı məsələdə kimlə iddiar edərsə, tam hesabat verməyə hazıram. Mən buna görə kimisə təhqir etmərəm. Hər halda baxıb görərik ki, İsa Qəmbər növbəti seçkilərdə, deputat seçkilərindən sonra sizin dediyiniz fikirləri parlamentdə səsləndirəcəkmi? Xanusən Əliyev yazır ki, Əbülfəz 90-cı illəri xatırlayır, onun Əbülfəz Neymətin etibarın bir missiyaları vardı. Babanı hakimiyyətə gətirmək, hələ də qarar. Xanusən Əliyev hansı qaya firmasının direktoru, keçmiş əziz dostlar, dəyərli tamaşaçı Xanusən Əliyev.
Və davam edirəm dostlar, davam edirəm. Siz də fikirlərinizi yazın, səsləndirin. Əziz dostlar.